bugün tanınmış aktyor Elmətin Cəfərovun beyin qanamasından dünyasını dəyişdiyi ilə bağlı məlumat yayılıb. Global Xəbər Kult azı istinadən bildirir ki, məsələ ilə bağlı açıqlama verən aktyor səhhətinin normal olduğunu bildirib. Bununla bağlı mənə tanış və doğmalarımdan çox zənglər gəlir, narahat olurlar. Bu xəbəri yayan insana deyirəm ki, bunu niyə edirlər? Niyə bu müqəddəs ayda insanların pis dualarını qazanırlar? Bu xəbərlər sadəcə bəyən və izləyici toplamaq üçün yayılır. Ayıbdır. Səhhətim normaldır və özümü yaxşı hiss edirəm.